Ölkə başçısı, sənin adından hamısı istifadə edilir. İcra işçiləri, Jekin işçiləri ki, ziblikdə olan plasmasdır, kardondur, yəni onu satıbsan deyirlər. Hamı sənin adından istifadə edilir və bu yazıq, bu kasıblar. Mən evdə bir körpə şahım var, mən onu həkimə apara bilmirəm. Sənin fikrin nədir? Neylisin? 2 dənə axrana qoyur, 3 dənə axrana qoyur. Biz ziblikdən heç yığa bilmirəm. Mən neçə səbəb polis apıqladım. Mən fikrimi çatdırmaq deyirəm ki, deyirsən 23 min iş yeri açılıb, harada açılıb, hasıdır, barlar açılıb, diskotekalar açılıb və yaxasız yuvarlar açılıb, iş yeri açılmıb Azərbaycanda. Mən iş yeri istəyirəm, deyirsən, çıxırsan deyirsən 23 min iş yeri var, 23 min iş yeri var, haradadır, hası mən hər yerə yaxınlaşıram, mən adres aladamıyam, mən tikintiyə gedə bilmirəm, 2 səfər adres olmuşam, mən gedib daş qaldıra bilmirəm, yenə bunda cəminə kimi başımı qatırdım, işləyirdim. 5-3 mat ailəmə mən çörək aparıyordum. Mən bugünkü gün kirədə qalıram. Ailəmin üzrünə baxamıyorum. Uşağım, 6 aylıq uşağım mən həkimə apara bilmirəm. O gün həkimə aparmışam. Həkim bir dənə yazı yazdım. Maliyyə getdi, 20 mat kasiyyəri də gəldi. Mən poliklinik aparıram. Mən 42 manatlarım var. Nədir mən onu ala bilmirəm. Bu qədər də haqsızlıq olmaz. Bu qədər də susuruq, suda susmayacağım. Öldürmək istəyirsən, gəl öldür. Nömrəmi də verirəm, 076-33-17-66, Nərmanovda yaşayıram. Hava istəsən gələrəm, daha dözə bilmirəm bu haqsızlıqlar. Sənin işçilərin, sənin icra hakimiyyətinin işçiləri deyirir, İlham Əliyev satıb zibilliyi satıb, qoymur. Polis işçiləri, Daxili İşlər Nazirinin işçiləri, polis işçiləri, gəlin neçə dəfə məni aparıb. Aparıb izahat yazır. Mənə deyirsə 200 mat cərimə yazacağım, sən 15 tutqa. Allahın deyirəm, Allahın yoxdur, mənim öydə körpə səbəbim var. Mənim bugünkü deyir cəhəminə kim, polis mənə deyir cəhəminə kim. Deyirəm, bu sənin danışıq nə, sən Azərbaycan və insanlarını qorub dursun. İş üçün rəsmi müraciət eləyibsən harasan? Mənə deyəcək, Jekdə işdə 217 manat pul düşür, günə 7 manat 23 qəpik pul düşür. Mən ondan 10 manat düşürdüm. 10 manat 30 qəpikdir, 9 manat 90 qəpikdir. Apteklərdə də cürbəcür qiymətdir. Produkt baha, hər şey baha. Pampers birinci alırdım 22 qəpiyə, sonra indi qalxıb 39 qəpiyə qalxıb. Mən 217 manat ailə dolandıra bilərəm, kirə verə bilərəm, kamera borçlarını verə bilərəm. Ana bizim 51, deyirsən ki, Azərbaycanın 51% qaz Azərbaycanın, nədir, qaz nefti 51% Azərbaycanın özünün də. Hana 51% bəzmir? Hana? Bu qədər də haqsızlıq yox da, bu qədər də milləti, mənim kimi neçə dənə insan, mənim kimi neçə dənə kəsuslar çörəksiz qalıb mümkün günü. Burada cəhənə kimi başımızı qatırdıq, ailəmizə çörək aparırdı, dolanırdı, heç kəsə ağız açmırdı, heç kəsə. Bugünkü gün bunu da özümüzə bağladı, bu zivilliyi də özümüzə bağladı.